Bakıda vətəndaş ödəyərək xuliqanlıq etməkdə təqsirləndirilən dostların məhkəməsi başlayıb. Bakı Azadlıqlar Məhkəməsinin hakimi Elnur Nuriyevin sədrliyi ilə keçirilən prosesdə prokuror Orxan Kəngərli ittiham aktını elan edib. İstintaqla müəyyən edilib ki, təqsirləndirilən şəxs Nihat Xəlilov ötən ilin avqustun 12-si gecə saat 3-də tanışları Neyman Əfkərov, Ramil Dadaşov və Fuad Akverdiyev ilə birlikdə silah qismində istifadə olunan əşyadan istifadə etməklə vətəndaşa qarşı zor tətbiq edərək xuliqanlıq etmiş və zərərçəkmiş şəxsin həyatı üçün təhlükəli olan qəsdən sağlamlığa ağır zərər vurublar. Belə ki, zərərçəkmiş Mirəhmət Sadıxov Ramil Dadaşovla mobil telefonla danışan zaman sonuncunun ünvanına layiq ifadələr işlətdiyi üçün Mirəhmət Sadıxovla Şixovda yerləşən Dostluq restoranının yaxınlığında görüş təyin edilib. Yuxarıda adları qeyd edilən dostlar bir qrup şəxs halında birləşib Mirəhmədin Ramil Dadaşovun ünvanına layiq ifadələr işlətməsini cüzi səbəb kimi bəhanə edib hadisə yerinə gediblər. Əvvəlcə Ramil Mirəhməd Sadıxovu ayağı ilə badalaq verib yerə yıxdıqdan sonra o silah qismində istifadə etdiyi bita ilə onun sifət nahiyəsinə bir dəfə zərbə vuraraq qəsdən sağlamlığa ağır zərər vurub. Daha sonra Neyman Əfkərov bıçağın arxa hissəsi ilə yerdə uzanıqlı vəziyyətdə olan Mirəhməd Sadıxovun baş nahiyəsinə qəsdən yüngül xəsarət yetirib. Daha sonra isə Fuad Haqverdiyev Neymanın əlində olan bıçağı alaraq silah qismində istifadə etməklə eyni vəziyyətdə bıçağın arxa hissəsi ilə Mirəhmədin alın nahiyəsindən vurub. Təqsirləndirilən şəxs Nihat Xəlilov da öz növbəsində silah qismində istifadə olunan əşyadan istifadə etməklə zərərçəkmişin qəsdən sağlamlığına ağır zərər vurub. Təqsirləndirilən şəxslər hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən saxlanılıblar. Fuad Haqverdiyev və Neyman Əfkərova qarşı Cinayət Məcəlləsinin 221.3-cü, yəni silah qismində istifadə olunan əşyalardan istifadə etməklə xuliqanlıq, Ramil Dadaşova 221.2.1-ci, yəni bir qrup şəxs tərəfindən və ya təkrarən xuliqanlıq törədildikdə, Nihat Xəlilov isə 126.2.4-cü, yəni qəsdən sağlamlığa zərər vurma, ümumi təhlükəli üsulla xuliqanlıq niyyəti ilə və 221.3-cü, silah qismində istifadə olunan əşyalardan istifadə etməklə xuliqanlıq maddələrlə ittiham irəli sürülüb. Orxan Rasifoğlu, Məhkəmə Xəbərləri.